Bugün səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidməti, Suraxanı rayon icra hakimiyyəti və Gənclər Fondunun birgə təşkilatçılığı ilə Vətənin müdafiəsinə hazıram devizi altında çağırışçı gənclərin təntənəli yola salma mərasimi keçirilib. Çıxış edən çağırışçılar Azərbaycan Silahlı Qüvvələrinin əskəri kimi şərəfli bir missiyanı yerinə yetirəcəkləri ilə fəxr etdiklərini deyiblər. Bu tədbirin keçirilməsi bizim kimi gənclərə, orduya yola düşən gənclərə vətənpərvərlik eşqini mükəmməl aşılayır və daha da artırır və biz getdikcə daha bu sevgini daha dərindən başa düşürük. Vətən bizim hər birimizin qüruru və vüqarıdır. Vətəni sevmək sadəcə vətənpərvərəm deməklə bitmir. Gərək hər bir kəs cəmiyyətə tutduğu mövqədən asılı olmayaraq öz işini, öz vəzifəsini vicdan və şərəflə yerinə yetirsin.